Şeyat, şey bir kargo gelip axtar tap görək hardadır. Ha Şeyat. Üstümə gəlmə, axtar gör kargo hardadır. Şeyat. Aa Şeyat. Şeyat, gəl. Şeyat, gəl. Gəl. Görürsən kargo hardadır, gəl. Ötür tapsın. Şeyat. Aa Şeyat. Mahnını dayandır, yoxsa mahnıya baxır. Şeyat. Aa Şeyat. Şeyat. Aa Şeyat. Şeyat. Aa Şeyat. Mahnı yoxdur, mahnı bitti. Əymə. Mahnı bitti. Şeyat. Şeyat mənə umursamır. Deyin niyə birinci bazılan kargosunu verdin, sonra mənim üçün verdin. Şeyat. Bax. Tapdı. Allahım necə tapdı bunu? Tapdım. Gə açıq görək nə var içində. Qızlar açın. Şeyat. Aha yenə parçalayırlar. Bu nə? Şeyat bu nədir? Gel otur yerdə. Otur yerdə. Yenə getdi makas da alacaq. Şeyat nə gəldi sənə kargoda? Aşağı. Kargoda çıxın. Bir iki küçük ördek.